Salam əziz şagirdlər. Bu gün biz 8-ci sinif kimya dərsliyində 6.3 turşular və əsasların ümumi alınma reaksiyaları mövzusunun başlığı altındakı sualların izahına birgə baxacağıq. Əvvəlcə öyrəndilərinizi tətbiq edinə baxaq. Silisium ki, su ilə reaksiyaya daxil olsaydı, təbiətdə nə dəyişiklik baş verərdi? Uşaqlar, silisium ki təbiətdə çox geniş yayılıb. Qumun, kvarsın, bir çox suxurların əsas tərkib hissəsi silisium dən ibarətdir. Silisium ki su ilə reaksiyaya daxil olsaydı, reaksiya nəticəsində nə alınardı? Silikat turşusu alınardı, yəni H2 silisium alınır. Buna görə də təbii suların əsas tərkib hissəsi dəyişərdi, torpaq və suxurların isə kimyəvi tarazlığı pozulardı. Həmçinin uşaqlar, bunu da bilmək lazımdır ki, biz məsələn dəniz sahilində və yaxud da çay yataqlarında qumun uzun müddət olduğu kimi qalmağı da mümkün olmazdı. Nəticədə kvars suxurların aşınmağa baş verərdi. Buna əlavə, bunu da bilməniz yaxşıdır ki, şüşənin də əsas tərkib hissəsi silisium dən ibarətdir və su ilə reaksiyaya daxil olsa, şüşə də neyiniyər? Suya davamlı olmağını itirər. Yəni, təbiətdə bu cür dəyişikliklər baş verər. İkinci sualda, NO2-nin su ilə reaksiyasından eyni zamanda N2O3 və N2O5 oksidlərinin su ilə reaksiya məhsulları olan turşular əmələ gəlir. Bu reaksiya tənliyini yazın və əmsallaşdırın. Gəlin yazaq uşaqlar. N2O3 və N2O5 oksidlərinin su ilə reaksiyasını əvvəlcə yazaq. N2O3 su ilə reaksiyaya daxil olduqda alınacaq nitrit turşusu HNO2 şəklində. Reaksiya tənliyini əmsallaşdırsam, 2 azot var. 2-ni gətirdim, yazdım bura. 2 hidrogen var, 2 azot var, 4 dənə oksigen var və reaksiya tənliyimiz əmsallaşmış oldu. N2O5-i yazıram. Su ilə reaksiyaya daxil olduqda alınır nitrat turşusu. HNO3 şəklində yazdıq. Reaksiya tənliyini əmsallaşdırıram. Solda 2 azot var, sağa 2 azot yazdım. 2 hidrogen var, 6 oksigen var və 6 oksigen olacaq. Reaksiya tənliyimizi əmsallaşdırmış olduq. Daha sonra deyir ki, NO2-nin su ilə reaksiyasından bu nəticələr alınır. NO2-ni su ilə reaksiyasını yazsaq, reaksiya nəticəsində alınacaq HNO3 üzərinə gəlinsin HNO2. Reaksiya tənliyini əmsallaşdırsaq, görürük ki, sağ tərəfdə 2 azot var, sol tərəfdə NO2-nin qabağına 2 yazıram. 4 dənə oksigen və 5 dənə oksigen solda var, sağda da 5 dənə oksigen olacaq. Hidrogenlərin də sayı solda da, sağda da 2 olduğu üçün reaksiya tənliyimiz əmsallaşmış oldu. Öyrəndiklərinizi yoxlayına baxaq. Aşağıdakı oksidlərdən hansılar su ilə reaksiyaya daxil olur? Baş verən reaksiyaların tənliyini tərtib edin. Gəlin tərtib eləyək uşaqlar. Birinci bizə verib kalium 2O. Kalium oksid su ilə reaksiyaya daxil olur. Reaksiya nəticəsində nə alınacaq uşaqlar? Kalium hidroksid alınacaq. Bizə verib B-də kuprumu. Uşaqlar, kuprum nədir? Zəif əsas əmələ gətirən oksiddir. Ona görə də bu su ilə reaksiyaya daxil olmayacaq. C variantında da həmçinin ferium 2O3 də zəif əsas əmələ gətirir. Ona görə də su ilə reaksiyaya daxil olmayacaq. D variantında barium oksiddir. Barium oksid su ilə reaksiyaya daxil olacaq. Reaksiya nəticəsində alınacaq barium OH2. Bu qədər. İkinci suala baxaq. Yəni suda reaksiyaya daxil olanlar hansılar oldu? A ilə D oldu. Güclü əsas əmələ gətirənlər uşaqlar su ilə reaksiyaya daxil olurdu. Zəif əsas əmələ gətirənlər isə su ilə reaksiyaya daxil olmur. Turşuları və onları əmələ gətirən oksidləri uyğunlaşdırın. Oksidlərin su ilə reaksiya tənliklərini tərtib edin. Gəlin tərtib eləyək uşaqlar. Birinci bizə verib SO3. SO3 su ilə reaksiyaya daxil olanda A-nı yazıram. Alınır sulfat turşusu. H2SO4, yəni birinciyə gedəcək, dördüncüyə gedəcək A variantı. B variantında verib SO2. SO2 su ilə reaksiyaya daxil olur. Reaksiyaya daxil olması nəticəsində alınır H2SO3. Sulfit turşusu. Buradan da oldu, 1'ə oldu B variantı. C-yə baxıram. N2O3
Su ilə reaksiyaya daxil olur. Su ilə reaksiyası nəticəsində alınır HNO2. HNO2 nitrit turşusu. Üçüncüyə də getdi C variantı. D-yə də baxaq. N2O5 üzərinə gəlinsin su. Reaksiyaya daxil olur. Reaksiya nəticəsində də alınır HNO3 nitrat turşusu. Buradan da bizə gedəcək 2-də də D variantı. Bu qədər. İzahımızı yekunlaşdırdıq uşaqlar. Ümid edirəm ki, bütün hissələr sizə aydın oldu. Kanala dəstək olmaq üçün abunə olmağı, rəy yazmağı, videonu bəyənməyi unutmayın. Gələcək mövzuların izahında görüşənə qədər.